Salam dəyərli kanal izləyiciləri, mən Tural müəllim. Bu günləri 8-ci sinif Namazovdan həqiqi ədədlər mövzusundan rasional və irrasional ədədlərə aid olan testləri Murad ilə izahına baxacağıq. Əvvəlcə birinci sualda bizdən rasional və irrasional ədədləri göstərin deyir. Murad, buyur indi bizə göstər bir-bir. Rasional ədədlər burada hansılardır? 8 rasional ədəddir. Aha, bəli. 8 rasional ədəddir. Kök altı 6 bəs? İrrasional. Aha. Elə iri yazsan kifayət edir. Kök altı 6 irrasional ədəddir. R hərfində yaz, iri. Baş hərflərini yazsan, irrasional. Bəs mənfi 6 da 5? Rasional. Aha, rasionaldır. Ondan sonra 0 ədədi? Rasionaldır. Pi ədədi? Pi ədədi irrasionaldır. Bəli, çünki təqribi qiymət. Ümumiyyətlə, indi o haqda da soruşacam sizdən. 6 dövrdə 3 necə rasionaldır? Digəri mənfi 6, 4, 4. O da rasionaldır. Bəli, rasionaldır. Kök altda 16 bölü 25. Bu da rasionaldır. Rasionaldır. Bəli. Kökdən dəqiq qiymət çıxır. 1.21. Bu da rasionaldır. Aldı kökü var. Bəli. Bəs kök altda 13. 10 kökü yoxdur. İrrasionaldır. İndi cəb elə deyək də. Deməli, rasional ədədlər dəqiq qiymət olan ədədlərdir. İrrasionalın dəqiq qiyməti olur, yoxsa yox? Olur. Yəni onlarda necə qiymət olur? Təqribi qiymət olur. Rasional ədədlərə nələr daxildir? Tam ədədlər, sonra kəsir ədədlər, bax bunlar daxildir. Yəni, rasional ədədlərdə dəqiq qiymət olur, rasional olur. Məsələn, bu ifadə kök altdadır. 16 bölü 25. Niyə bunu rasional götürdük? Çünki kökü var. Kökü var, bəli. 16-dan kök nə çıxır? 4, 25-dən kök nə çıxır? 5. Pini niyə məsələn irrasional götürdük? Çünki bunun dəqiq qiyməti var, yoxsa yox? Təqribi qiymət neçədir? 3.14. 100%-14. Yəni dəqiq qiyməti yoxdur. İkinci sualda bizə irrasionalları istəyir. İrrasionalları dairəyə alarsan. Məsələn, kök altı eşitət 1 rasionaldır yoxsa irrasional? Çünki kök altı eşitət 1-dən nə çıxır? Dəqiq kök çıxır. Aha, indi 9-da 5-ə baxırıq. 9-da 5. Kəsir. Bəli, irrasionallar kəsir formasında ola bilər yoxsa yox? Ola bilmir. Deməli 9-da 5 rasionallar olur. Deməli 9-da 5 də rasionaldır. Bəs kök altı 15 irrasionaldır. Rasionaldır yoxsa irrasionaldır? Çünki kök altı 15-dən qiymət çıxır dəqiq. Ona görə kök altı 15-i dairəyə alırsan, təqribi qiymət çıxır. Kök altı 36 bəs? Rasionaldır. Çünki dəqiq qiymət çıxır. Kök altı 7 bölü 18. Rasionaldır. Bəli, onu da dairəyə al. Kök altı 24. Rasionaldır. Rasional yoxsa irrasional? Çünki 24-dən kök çıxır dəqiq. Ona görə kök altı 24-də al. Sonra kök altı 32 bəs? İrrasionaldır. Çünki dəqiq qiymət çıxmır, o sayədən də al. Pi irrasionaldır. Bəli, pi bayaq da dedi ki, təqribi qiymət var. 256 nəyin kvadratdır bəs? Kök çıxır. Bəli, 256 16-nın kvadratı. Ona görə götürmürük. 256-dan kök çıxır axı. Özün dedin ki, rasionaldır. 256 16-nın kvadratıdır. Deməli, digər ədədlər isə irrasionaldır. Yəni kök altı 15, 7 böl kök altı 18, kök 24, kök 32 bunlar deməli oldular irrasional ədədlər oldu. Növbəti, üçüncü. Deyir, hansı doğrudur? Əvvəlcə deyə görüm, deməli, ədədləri orada. Q ədədi hansı ədədlər çoxluğudur? Q ədədi... Q. Necə ədədlər çoxluğudur? Məsələn, adlarını bilməlisən. Kəsir, yəni rasional. Q rasionaldır. Z necə ədədlərdir bəs? Z tam ədədlərdir. Bəli, Z tam ədədlərdir. Q rasionaldır, Z tam ədədlərdir, İ rasionaldır, burada yoxdur. Bir də R hərfi var. R hərfi necə ədədlər? Bütün ədədlər, yəni həqiqə ədədlər. İndi deyir ki, mənfi 3-də 2 rasional ədəddir. Doğrudur, yoxsa yox? Ona görə birin qabağına müsbət qoy. Hə, indi ikinciyə baxırsan. Mənfi 12 tam ədəddir. Doğrudur, yoxsa yox? Mənfi 12 doğru deyil. Necə doğru deyil? Doğrudur, doğrudur. Bəli, doğrudur. Tam ədədlər necə ədədlərdir? Deyə görüm, mənfi... Müsbət, bir də sıfır daxildir. Mənfi ədədlər müsbət sıfır. Üçdə deyir ki, 15 ədədi Q neydi? Rasional ədəd deyil. Doğrudur yoxsa yox? Rasional ədəd deyil, bu doğru deyil. Əlbəttə, mənfi qoyursam, çünki 15 özü rasionaldır. Mənfi 10, R hərfi dediyi necə ədədlər çoxluğudur? Bütün ədədlər. Yəni həqiqə ədədlərdir. Bu həqiq doğrudur. Ədədlər. Bəli, mənfi 10 ora daxildir. 5-də deyir ki, kök altda 7 rasional deyil. Bu düzdür. Bəli, çünki kök altda 7-dən kök çıxmadığı üçün necə ədəddir? İrrasional. Ay, sağ ol. 12, 6-da deyir ki, tam ədəd deyil. Bu səhvdir. Bəli, səhv fikirdir, tam ədəddir, bəli. Sonra 7-ci, 15 deyir ki, kök altda 15-dən kök çıxır. Kök altda 15, hə, deyir ki, deməli, ev demək həqiqə ədəddir. Bəli, həqiqə ədədlər, bu doğrudur. Bütün ədədlər həqiqə ədədlər çoxluğudur.
Sonra deməli 3-də kök 3-də 2 deyir ki, tam ədəddir. 3-də 2 tam ədəd doğru fikirdir yoxsa yox? Doğru. Tam ədədlər necə ədədlər idi? Kəsir yoxsa? Tam ədədlər müsbət, mənfi də sıfır. Onda deməli bu fikir necə fikirdir? Səhv fikirdir. Bəli, 3-də 2 tam ədəd deyil. 3-də 2 rasional ədəddir. İndi de görüm tam ədədlər hansı hərf? Natural ədədlər n-lə işarə olunur. Bəs tam ədədlər hansı hərflə işarə olunur? Yox, tam ədədlər. Z. Z tərifindən tam ədədlərə nələr daxildir? Müsbət, mənfi, bir də sıfır. Sıfır. Ondan sonra rasional ədədlər hansı hərflə işarə olunur? Rasional ədədlərə nələr daxildir? Tam, natural, kəsir, natural. Ay, sağ ol. Ondan sonra gəldik, deməli, irrasional ədədlər təqribi qiymətlərdir. İ hərfinə işarə olunur. Bəs R hərfindən necə ədədlərdir? Bütün ədədlər. Hamısı bura daxildir. Bu günləri Muradla, deməli 8-ci sinifdən həqiqət ədədlər çoxluğunu, rasional və irrasional ədədlərin ayrılışına baxdıq. Növbəti video izahlar üçün görüşərik. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm. Videonu bəyənək, dəstək olaq. Növbəti izahlarda görüşərik. Sağ ol Murad, çox sağ ol izahlar üçün.